Xanım Mehriban Aliyeva Şifaya Xalq Ədəbiyyatı və Musiqi sahəsindəki fəaliyyətinə görə UNESCO-nun xoşməramlı səfiri. Hörmətli cənab baş direktor, hörmətli xanımlar və cənablar, İcazə verin, xoşməramlı səfir olmaq kimi yüksək qiymətə layiq görüldüyümə görə UNESCO-ya və şəxsən sizə, cənab Mətsuru, öz dərin minnətdarlığımı bildirim. UNESCO-nun əsas prinsiplərindən biri dünya mədəniyyətinin unikallığını gələcək nəsillər üçün qoruyub saxlamaqdan ibarətdir. Mən də öz fəaliyyətimdə məhz bu prinsipi rəhbər tuturam. Ona görə mənə belə yüksək adın verilməsi mənim üçün həm böyük şərəf, həm də böyük məsuliyyətdir. Bu, mədəniyyətlər və sivilizasiyalar arasında, keçmişlə bugün arasında əlaqə yaratmaq məsuliyyətidir. Azərbaycanı çox vaxt qərblə şərq arasında körpü adlandırırlar. Bu, böyük tarixi İpək yolu dövründən etibarən ölkəmizin geosiyasi mövqeyə malik olması ilə bağlıdır. Azərbaycan özünün bütün çox əsrlik tarixi boyu, təkcə nəqliyyat dəhlizi kimi deyil, həm də mədəniyyətlər diyaloğunda öz sözünü deməyə qadir olan bir ölkə kimi tanınır. Mən fəxr edirəm ki, ölkəmizdə tamamilə bənzərsiz bir mədəni məkan yaranmışdır. Biz öz mədəniyyətimizin, adət-ənələrimizin, tarixi irsimizin təkrar olunmaz incilərini qoruyub saxlayaraq, dünya mədəniyyətinin nümunələrini qəbul edə bilmişik. Bugün biz müxtəlif xalqların mədəniyyət elementləri ilə milli mədəniyyətimizin tərkib hissəsi arasında oxşarlığın şahidi oluruq və bu da heç də təsadüfi deyil. Belə ki, bu proseslərin arxasında öz tolerantlığı, xeyrxahlığı, öyrənib-öyrətmək bacarığı ilə seçilən və mədəniyyətlər arasında körpülər yaradan azərbaycanlıların neçə-neçə nəsli durur. Azərbaycan Üzeyir Hacıbəyev, Qara Qarayev, Səttar Bahluzadə, Mstislav Rostropoviç kimi dünya şöhrətli mədəniyyət xadimlərinin vətənidir. Bu cür şəxsiyyətlərin yetişməsi üçün şərait yarada bilmiş xalqımız həqiqətən də böyük xalqdır. Mənliyimizi, mədəniyyətimizi qoruyub saxlamaqla yanaşıb, biz dünya mədəniyyəti xəzinəsinə 1300 illiyi UNESCO çərçivəsində qeyd olunmuş Dədə Qorqud epos kimi şifahi və qeyri-maddi irs inciləri siyasına daxil edilmiş Azərbaycan muğamı kimi töhfələr verə bilmişik. Bugün yüksək texnologiyalar, qloballaşma və informasiya inteqrasiyası dövründə qeyri-maddi irsin qorunub saxlanılması xüsusi əhəmiyyət kəsb edir. Bütün bəşəriyyət qeyri-maddi mədəni irsin mühafizə olunmasında maraqlıdır. Bu məsələdə UNESCO-nun rolu şübhəsiz ki, çox böyükdür. Yeri gəlmişkən, mən UNESCO tərəfindən qeyri-maddi mədəni irsin mühafizəsi haqqında Beynəlxalq Konvensiyanın qəbul edilməsində cənab Matsuaranın böyük xidmətini qeyd etmək istərdim. Muğam da, aşıq yaradıcılığı da, milli musiqi alətlərimizin bənzərsiz melodiyaları da Azərbaycan xalqının bugünə qədər qoruyub saxlandığı və gələcək gün naminə qorumağa borclu olduğumuz irsin yalnız bir hissəsidir. Azərbaycan Mədəniyyətinin Dostları Fondunun fəaliyyəti məhz bu məqsədə xidmət edir. Xoşməramlı səfir kimi mənim bütün gələcək fəaliyyətim də bu məqsədə xidmət edəcəkdir. Azərbaycan xalqı öz yaddaşını, dilini, musiqisini, eposlar yaratmaq bacarığını bir çox nəsillər boyu yaşada bilmişdir. Bugün Azərbaycan mədəniyyətinin və incəsənətinin dəyərli nümunələri bütün bəşəriyyətin sərvəti hesab olunur. Kafiyyəti hər şeydən əvvəl UNESCO-nun prinsiplarına sadiq olduğumun ifadəsi kimi qəbul edirəm. Sizə əmin etmək istəyirəm ki, bu yüksək qiymət məni və başçılıq etdiyim Azərbaycan Mədəniyyətinin Dostları Fondunu mədəni irsinin qorunması naminə daha böyük səylə çalışmağa sövq edəcəkdir. Fəaliyyətimə verilmiş bu yüksək qiymətə görə bir daha təşəkkürümü bildirirəm. Diqqətinizə görə çox sağ olun. Je vous exprime ma reconnaissance d'avoir accordé un tel honneur pour mes activités. Merci de votre attention.